Cavan oldukları ve Ermenistan o torpaqları işgal ettikte hele anadan olmadıkları için hiç zaman görmedikleri torpaqlara kaydan ve onları işgaldan azad eden bir nesil yetiştirirdik. Azadlık isteyen halkı işgal etmek mümkün değildir. Necə ki biz 28 il gözlədik, onlar da gözləyə bilərlər. Lakin gün gələcək, onlar öz torpaqlarına qayıdacaq, işğalçını vurub çıxaracaq və öz bayraqlarını onlara aid olan bütün tarixi binalara sancacaqlar. Prezident İlham Əliyev Münxen Təhlükəsizlik Konferansı çərçivəsində dağları aşmaq, Cənubi Qafqazda təhlükəsizliyin qurulması mövzusunda keçirilən plenar iclasdakı çıxışını məhz bu fikirlə yekunlaşdırdı. Yəni son sözünü dedi. Bu söz həm dünya ictimaiyyəti, həm Azərbaycan cəmiyyəti, elə həm də Ermənistan üçün mesaj idi. Biz dövlət başçısının belə mesajlarının nəticəsini də görmüşük. Özdə tək biz yox, bütün dünya bu nəticəni görür. 2020-ci ildə Münxen Təhlükəsizlik Konferansında yaşananlara geri dönək. Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsidir. Bu, tarixi həqiqətdir və beynəlxalq hüququn normalarına əsaslanır. Azərbaycanın ərazi bütövlüyü bütün dünya tərəfindən tanınır. Dağlıq Qarabağ bizim ölkənin ayrılmaz tərkib hissəsidir. 2020-ci ildə son söz deyildi və nəticəsi bəllidir. Bugün böyük qürur ilə deyə bilərik ki, Füzuli bizimdir. Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Bəli, biz 2020-ci ildən bugünə də şanlı tarixin yazılmasına şahidlik etdik. Və bir də təbii ki, tarix yazanların qarşısındakı acizliyə. Qafqaz bürosu Dağlıq Qarabağın Azərbaycanın yox, üzr istəyirəm. Bəli, bu acizlikdir. Bəli, bu nə istədiyini bilməməyin nəticəsidir. Əlbəttə, çoxlarınız mən bilirəm ki, Caucasian Büro haqqında bəzi fikirlər gözləyirdiniz. Yaxşı ki, bu olmadı. Amma yenə də səmimiyyət nöqteyi nəzərdən hesab edirəm ki, daha da, necə deyərlər, dolğun bir mənzərə yarana bilərdi. Çünki bilirsiniz, həqiqətləri bugün gizlətmək, yaxud da ki, reallığı təhrif etmək mümkün deyil. Biz informasiya dünyası dövründə yaşayırıq. Hər kəs yaxşı bilir, harada nə baş verir. Ona görə qeyri-ciddi və manipulyativ mahiyyət daşıyan açıqlamalar əlbəttə ki, ciddi qəbul edilmir. Bizim mövqeyimiz bir mənalıdır. Biz nəyi deyiriksə, birincisi həqiqətə əsaslanırıq, ikincisi mövqeyimizi açıq bildiririk və beynəlxalq tərəfdaşlar da bilirlər ki, biz nə istəyirik. Biz istəyirik ki, Ermənistan bizə qarşı ərazi iddialarından əl çəksin və normallaşma olsun. Azərbaycan bütün beynəlxalq platformalarda hər zaman sülh istədiyini açıq-aşkar bəyan edib və bu gün də sülh danışıqlarının keçirilməsinin əleyhinə deyil. Lakin siz ədaləti güc vasitəsilə bərpa etməli olursunuz. Bu sizin qanuni haqqınızdır. Bu haqqı sizə BMT-nin 51-ci fəsli verir. Vüsal Yaraca, Namiq Hüseynov, ATV Xəbər.